Bu gün Milli Məclisin növbəti plenar iclası keçiriləcək. İclasda 3-cü oxunuşda büdcə sistemi, dövlət borcu, məşğulluq, işsizlikdən sığorta Cömrük tarifə haqqında qanunlarda və vergi məcəlləsində dəyişiklik edilməsi barədə layihələrə baxılacaq. İnzibati xətalar, mülki cinayət, vergi məcəllələrinə, bədən tərbiyəsi və idman, lotereyalar, lisenziyalar və icazələr, reklam, telekommunikasiya və digər şəqullarda dəyişiklik edilməsi haqqında qanun layihələri ikinci oxunuşda müzakirə olunacaq iclasda. Həmçinin əmək pensiyaları haqqında qanununa da baxılacaq.